Mitrofanovun mülkündə tində olan hissədə yeri gəlmişkən bura Arlovskaya, sonraki dövrlərə Muxtadir indi Səid Rüstəmov və Vodovoznaya hal-hazırda bu küçə Həsən Abdullayevin adını daşıyır. O küçəyə açılan tində binanın tikilmə tarixi var. 1898-1902 il. Və bir də burada Kranşteynlərin altındakı o mifik varlıqlara və bir də Yunan əskərinin başına diqqət yetirməniz lazımdır. Və nəhayət, Mitrofanova mülkü ilə sonuncu məlumatım ondan ibarətdir ki, 1918-19-cu illərdə, Cümhuriyyət dövründə bu binada Fransanın səfirliyi yerləşib. Adolf Vasilyeviç Eyhler. Bakı memarlarından ən məşhurlarından biri də odur. O Bakıdan anadan olub. Alman ailəsində onun ulu babası uzun illər əvvəl Azərbaycana köçən almanlardan olub. Adolf Eyhlerin ən gözəl işləri dini məbədlərin inşa edilməsindən ibarət olub. Amma o Bakının mərkəzində də binalar inşa etdirib. Bülbül Prospekti 23. Bir zamanlar Başay Marskaya küçəsində indiki Nizami Xan teatrından düz üzbəüzdə olan bu 4 mərtəbəli binanın ilk 2 mərtəbəsi Eyhlerin layihəsi üzrə tikilib və bu mülk məşhur Bakılı milyonçu Hacı Hacağa Dadaşova məxsus olan mülklərdən biridir. Bu mülkün birinci mərtəbəsində uzun müddət məşhur əczaxana, aptek fəaliyyət göstərirdi. Yadınızda olmalıdır. Həmin o bina Eyhlerin zehninin məhsuldur. Bir o qədər də dəbdəbəli olmasa da, amma hər halda təəccüblü bir faktdır. Uzun zaman bu binanın kim tərəfindən inşa olunması haqqında məlumatlara malik olmamışıq. Sadəcə olaraq Kamil Fətullayevin kitabından aldığımız bilgilər bunu söyləməyə əsas verir. O ki, qaldı binanın son 2 mərtəbəsində, 3-cü və 4-cü mərtəbələr 1950-ci illərdə bu binaya əlavə olunmuşdur. Bu qalay ey bizim qalay, həmişə ey bizim qalay, tikmədim ey özüm qalayam, tikmişəm ey izim qalay, tikmişəm ey. Keçmiş parapet indiki Fəvvarələr meydanından Hacı Zeynalabdin Tağıyev küçəsinin sonuna daxil olduqda, indi bu küçə Hacı Zeynalabdin Tağıyevin adını daşıyır, əvvəllər isə Qarşakovskaya küçəsi idi. 18 ünvanda əzəmətli bir mülk var. Əslində, iki yanaşı mülkün müəllifi eynidir və biz sizi bəlkə heç zaman eşitmədiyiniz bir memarla tanış etmək, daha doğrusu onun əl işi ilə tanış etmək istərdik. Polikov, ədəbiyyatda onun hətta adını belə göstərmirlər. Əfsuslar olsun ki, biz də onun ancaq soy adını sizə təqdim etməklə kifayətlənəcəyik. Amma Qarşakovskaya 16-18 ünvanda. İndi isə qeyd etdim ki, bu küçə Hacı Zeynalabdin Tağıyevin adını daşıyır. 24 və 26 ünvanda yerləşən bir-birinə bitişik iki əzəmətli mülkün müəllifi Polikovdur. Budur həmin o binalar.
Azərbaycan memarları bax bu təhsil ocağında təhsil alırlar və ümidvarıq ki, Azərbaycanın memarlıq gələcəyinə adları hələ onların içərisindən bizə məlum olacaq. Müasir Bakımızın memarları və onların yaratdıqları incilərlə bağlı sirdaşın xüsusi buraxılışını irəlidə hökmən gözləyin. Bugün isə hələlik bu qədər. Salamat qalın.